İmtihansız, yalnız atistatla Türkiye'nin, Polşanın, Rusya'nın meşhur üniversitelerine sen de kabul ol arzularını gerçeğe çevir. Bəli, bu pafoslu sözler son zamanlar tez-tez karşımıza çıxır. Elə bir çox tələbə də məhz xarici ölkə arzusu ilə üst tutur elanı veren şirkətlərə. Lakin bəzən arzuya çatmaq əvəzinə aldanır, verilən vədlərin yerinə yetirilmədiyinin şahidi olur. Ekspert Elçin Əfəndinin sözlərinə görə sadəcə imtihandan az bal toplayan tələbələr deyil, çox yüksək bal yığanlar arasında da xaricdə təhsilə üstünlük verənlər var. 700 bal toplayan tələbəmiz bizim Türkiyədə təhsilə üstünlük verdi. Eyni zamanda birinci ixtisas qrupu üzrə bir neçə abituriyentimiz bizim Türkiyədə təhsilə üstünlük verdi. Bir də var ki, dövlət xəttindən deyil, bir növ qeyri-legal yolla ölkədə fərqlənən şirkətlər vasitəsilə qəbul olunurlar. Əlbəttə bunların da qəbul olub və sonra diplomlarının ölkəmizdə tanınması ilə bağlı müəyyən problemlər ortaya çıxır. Mən buradan təklif edirəm ki, həmin tələbələr yaxşı olar ki, öz ixtisaslarını daha yaxşı mənimsəsinlər. Eyni zamanda onlar iddia etdikləri dövr ərzində ölkədən giriş çıxış tarixləri ümumi vətəndaş pasportunda əks olunsun. Bir də hansı dildə tədris alınırlarsa mütləq həmin dil barədə müvafiq bilikləri olmalıdır. Topladığı baldan asılı olmayaraq xaricdə təhsil almaq istəyən abituriyentin ən doğru seçimi yaxşı və güvənilən təhsil şirkəti olmalıdır. Yalnız bu halda tələbənin alacağı təhsilin keyfiyyətindən tutmuş, qalacağı yerə qədər bütün məsələlər tam rahatlıqla həllini tapır. Bundan başqa şirkət rəhbərləri gələn gənclərin də çox vaxt nə istədiklərini bilmədiklərindən gileylənirlər. Qardaş ölkə Türkiyəyə ən çox tələbə getdiyi məlumdur. Polşaya kifayət qədər Azərbaycandan tələbə gedir. Bundan əvvəlki illərdə İtaliyaya gedirdi. İndi İtaliya statistikası düşüb fikrimizə. Amma dövlət proqramı çıxandan sonra isə, məsəl üçün, hər il 200 tələbə Macaristana gedir. Yəni belə bir Azərbaycanla Macaristan arasında təqaüd proqramı var. Macaristan 200 nəfər tələbə gedir. İngiltərəyə, Amerikaya kifayət qədər artıq tələbələr bu illəri getdi. Niyə? Çünki dövlət proqramı var idi. Gələn il üçün də kifayət qədər tələbə dünyanın top universitetlərinə Azərbaycan dövlət təqaüdü ilə gələcəklər. Bununla əlaqədar Elm və Təhsil Nazirliyi də münasibət bildirib. Qurumun verdiyi açıqlamada deyilir, bəzi xaricdə təhsil şirkətlərinin xidmətlərindən istifadə edən vətəndaşlar üzləşdikləri çətinlik və mənfi hallarla bağlı Elm və Təhsil Nazirliyinə mütəmadi müraciət edirlər. Təəssüf ki, belə şikayətlər xüsusilə dövlət proqramları, eyni zamanda hökumətlər arası təqaüd proqramları çərçivəsində xaricdə təhsil müsabiqələrinin keçirildiyi dövrdə daha intensivləşir. Bununla əlaqədar bildirmək istərdik ki, Elm və Təhsil Nazirliyi xaricdə təhsil sahəsində, xüsusən də qeyd edilən proqramlarla bağlı heç bir şirkətlə əməkdaşlıq etmir və bu şirkətlərin fəaliyyətinə görə heç bir məsuliyyət daşımır. Gülnar İlqarqızı, Ramin Qoca, Orxan Ağazadə, Tele Səhər.